Növbəti videomuzdan sizləri salamlayıram. Artıq biz sizlərlə Ağqoyunlu dövlətinin izahına gəlib çatmışıq. Ağqoyunlu dövləti və 15-ci əsr sosial-iqtisadi və mədəni həyat. İndi onun izahını verəcəyik. Başlayaq izahımıza. Birinci sualda bizə deyilir ki, 15-ci əsrdə Azərbaycanda çobanbəyi vergisini ödəyirdilər. Təbii ki, kəndlilər, köçəri maldarlar ödəyirdi. Çobanbəy nə idi? Otlaqlardan istifadəyə görə alınan vergi növü hesab olunurdu. Sonra Uzun Həsən qanunnamə verməkdə məqsədi təbii ki, vergi işlərini nizama salmaq. B variantı. Qanunnaməsinə əsasən əkilməyən torpaqlardan vergi xeyri bu Ağqoyunluda deyildi. Avropa söhbəti deyildi, hərbi söhbət deyildi, xidmətdən azad edildi. Xeyirli vergilərin miqdarı qismən azaldıldı. Osmanlıların Trabzon fəth etməsinə Ağqoyunlular üçün nəticəsi əlaqə yaradıldı. Xeyr. Qaradənizə olan yeganə çıxış yolunu itirdi Ağqoyunlu dövləti. Buna görə də elə Osmanlılarla müharibəyə girmişdi Trabzon üzərində. Sonra Ağqoyunlular Qaradənizdə yeganə çıxış yolunu itirdi. Təbii ki, Trabzonun fəth edilməsi nəticəsində B variantı. Uzun Həsənin 61-ci ildə anası Saray Xatunu, yəni Sara Xatunu Sultan II. Mehmedin yanına danışıqlara göndərməkdə məqsədi nə idi? Məqsədi bu idi ki, anası gedib Sara Xatunla danışsın və Sara Xatun Mehmedi Osmanlı üzərinə hücum fikrindən daşındırsın və Trabzonu fəth eləmək fikrindən də daşındırsın. Təbii ki, Trabzon fikrindən daşındıra bilmir, amma Ağqoyunlu üzərinə olan hücum fikrindən daşındıra bilir. D variantı da doğru cavabdır. İkinci Mehmedlə Sara Xatunun qarşısında duran vəzifələrdən biri təbii ki, Trabzon Ağqoyunlulara verilməsinə xeyri bu deyildi. Osmanlıların Trabzona hücum etmək fikrindən daşındırmaq. İki əsas məqsədi var idi. Təbii ki, bunu reallaşdıra bilmir, amma digərini reallaşdırır. Qaraqoyunlu və Ağqoyunlu dövlətlərində padişahdan sonra ikinci şəxs təbii ki, baş komandan adlanırdı. Yəni, buna digər adlanan Əmir Ümara deyirdilər. Dövlətdə ikinci şəxs hesab olunurdu. Ağqoyunlu dövlətində baş komandan Əmir Ümara, Y variantı doğru cavabdır. 1461-ci ildə baş vermiş hadisə. 61-də Qoylisar döyüşü olur. Ağqoyunlular qalib gəlir, lakin ardına getmirlər. Yəni, Ağqoyunlu bəyliyi qalib gəlir Osmanlıya. Lakin ardını aparmır Osmanlıdan çəkindiyinə görə. Son qoyuldu. Xeyr. Trabzon imperiyası xeyr. Trabzon imperiyasının varlığına son qoyuldu da, bəli. Elə bunun da üzərindən Qoylisar döyüşü olmuşdu. Sonra feod ilə soyurqal arasında oxşar cəhət xidmət müqabilində verilirdi. Xeyr, xidmət müqabilində verilirdi. Yalnız hökmdarın cəzası ilə iysən keçirdi bu feod. Xeyr, bu deyil. Yalnız hökmdarın cəzası ilə deyil. Xidmət müqabilində verilməsi doğru cavabdır. Digərlərinə baxaq. İcma torpaqları deyildi. Dini torpaqlar deyildi. Yerli feodallara məxsus deyildi. Xidmət müqabilində verilirdi. Feodallara məxsus torpaq mülk adlanırdı. Lakin soyurqal da artıq irsən keçə bilirdi. Burada niyə? Niyə olmadı? Çünki soyurqal artıq irsən keçirdi. Feod isə yalnız hökmdarın icazəsi ilə irsən keçə bilərdi. Soyurqalı birinə verilinsə daha ala bilmərsən, belə fikirləşin. Uzun Həsənin hakimiyyəti dövründə Ağqoyunlular müharibə aparmamışdır. Osmanlılar aparıb, Gürcü ilə aparıb, Qaraqoyunlarla aparıb, Teymurlarla aparıb, amma Səfəvilərlə müharibə aparmayıblar Uzun Həsənin zamanında. Amma normalda aparıblar. Uzun Həsənin övladlarının vaxtında aparıblar. 1460-70-ci illərdə Ağqoyunluların münasibətlərinin kəskin pisləşdiyi dövlət, təbii ki, Qaraqoyunlu dövləti burada yoxdur.
Osmanlı dövləti olacaq. Səbəbi isə Trabzon məsələsi idi. 14. 15-ci əsrdə Şərqdə, eləcə də Avropa ölkələrində tanınan diplomat qadın olmuşdur. Təbii ki, Uzun Həsənin anası Sara Xatun. Avropa ölkələri ilə geniş diplomatik əlaqələr yaratmış Azərbaycan dövləti Ağqoyunlu. Ağqoyunlu dövlətinə aid olan döyüş, dövlətinə aid olan deyiş çaldıran Səfəvi Osmanlıdır. Muş dövlətə aid deyil. Malatya dövlətə aiddir. Molla Həsən Səfəvidir. Sərdərud Qaraqoyunludur. Ağqoyunlu dövlətinə aid olan döyüş Çıldır deyil, Otluqbeyli döyüşüdür. Çıldır Səfəvidədir. Muş Osmanlı Ağqoyunlunun bəyliyi vaxtıdır. Pələncər ərəblərdədir. Əsəd döyüşüdür ki, Qaraqoyunludadır. Ağqoyunlulara aid bax, artıq Ağqoyunlular deyir, Ağqoyunlu dövləti demir. Ağqoyunlulara aid olmayan döyüş Mərv döyüşüdür, Səfəvilərə aiddir. Otluqbeyli, Beyşəhir, Qoylisar, Malatya hər biri aiddir. Ağqoyunlu qüvvələri ilə Osmanlılar arasında ilk döyüş, artıq diqqət edirsiniz, dövlət demir, bu qüvvələrə deyir. Qüvvələrə deyirsə, artıq biz burada 1461 Qoylisar döyüşünü götürə bilərik. Amma Ağqoyunlu dövlət desəydi, götürə bilməyəcəkdik. Qazanxan və Həsən padişahın oxşar cəhət, biz bunu Hülaki dövlətində də gördük. Vergi islahatını keçirməsi D variantıdır. Ağqoyunlu dövlətində idarəçiliyə aid sxem, təbii ki, 2-ci Əmir Əl-Ümara gəlirdi. Burada da 3-cü Sədr-Əzəm gəlirdi, sonra isə baş vəzir gəlirdi. 23. Elxanilər və Ağqoyunlu dövlətinə aid ümumi cəhət 15-ci əsrdə yaranması xeyir. Elxanilər 13-cü əsrdə yaranıb. Arazdan şimalda xeyir, ikisi də cənubda yaranıb. Təbriz şəhərinin paytaxtı olması, bəli, hər ikisinin paytaxtı Təbriz şəhəri olub. Paytaxt Naxçıvan olması heç biri, Eldənizlərdir bu. Bütün Azərbaycanı vahid dövlətdə birləşdirməsi xeyir. Niyə götürmək olmaz bunu? Vahid şəkildə desəydi, bəli, amma vahid dövlətdə Ağqoyunlular vahid dövlətdə birləşdirməyib Azərbaycanı. Sadəcə Şirvanı özlərinə aslı hala salıblar, daha Şirvanı özlərinə birləşdirməyiblər. Burada diqqətli olmaq lazımdır. Yenə deyirəm, Ağqoyunlu və Qaraqoyunlu dövlətləri mərkəzləşdirilmiş dövlət olmayıblar. 15-ci əsrə aiddir. Amasya 16-cı əsr 1555, Çıldır 16-cı əsrdir. Əmir Teymurun Azərbaycanı yürüyüşü 14-cü əsrdir. Alma bulağı döyüşü 16-cı əsrdir. Malatya 1478, 73, 15-ci əsrdir. Ağqoyunlularla Osmanlı İmperiyası arasında baş verməmiş döyüş. Beyşəhər döyüşü baş verib. Malatya baş verib. Otluqbeyli baş verib. Qoylisar baş verib. Amma Alma bulağı döyüşü Səfəvilərlə Ağqoyunlular arasında olmuşdur. 26. Ağqoyunlu dövlətinin mövcudluğu dövründə baş verməmiş döyüş. Mövcudluğu deyirsə, Alaşkert döyüşü C variantı, digər hər biri baş verib. 27. Ağqoyunlu Uzun Həsənlə Osmanlı İmperiya arasında münasibətlərin kəskinləşməsinin səbəblərindən biri təbii ki, Trabzon məsələsi idi. D variantı. Mehmet Trabzon tutmaq istəyirdi, onu daha doğrusu tutdu. Ona görə münasibətlər kəskinləşdi. Ağqoyunlu dövlətinə aid deyil. Tiyul torpaq sahibliyinin yaranması təbii ki, aid deyil. Tiyul söhbəti Səfəvilərdə olacaq. Dövlətin banisi Həsən padişahdır, paytaxt Təbrizdir. İkinci yarısında mövcud olub, Avropa ölkələri diplomatik əlaqələr yaradıb. Dövləti birinci şəxs padişah hesablanırdı. Sonuncu yəni dördüncü şəxs isə baş vəziri idi. Nə istəyir burada? Padişah, vəkil, naib, qorucubaşı, sahibi divan. Artıq baş vəzir elə sahibi divan adlanırdı. Yəni ayrı-ayrı adlardadır. Yəni ayrı-ayrı adı var. Eyni şəxs hesablanırdı. Sahibi divan adlanırdı baş vəzir həm də. Çünki divanla rəhbərliyi o edirdi. 31-ci sual. Qazan xanlığı və Ağqoyunlu dövlətinə aid oxşar cəhət. Hər ikisi 15-ci əsrdə yaranmışdır. Qazan xanlığı Qızıl Ordunun parçalanması nəticəsində yarandı 15-ci əsrdə. Ağqoyunlu dövlətdəki 15-ci əsrdə Qaraqoyunluların süqutundan sonra yarandı.
Yəni 15 doğrudur. Slavyan yürüşlərinə Ağqoyunlular məruz qalmayıb. 16-cı əsrin əvvəlləri heç biri yaranmayıb. Toxtamış xanın hücumuna məruz qalması Ağqoyunlu yoxdur. Yerli əyanları İqta Ağqoyunlularda yoxdur. Padişah, Əmir-əl-Ümara, Sədr-əzəm yoxdursa, bura biz onun yerinə qoya bilərik Mövlana vəzifəsini, Y variantını. Burada da Əmir-əl-Ümaranı bura qoya bilərik. Bəzən eyni şəxs olur, ayrı adda verir. Yəni o sizi çaşdırmasın. Qədim Roma İmperiyası 395, Ağqoyunlu 1500-cü illərdə iki hissəyə parçalandı. Əhbər sazişi 1500-də, Romada iki hissəyə Şərqi Roma, Qərbi Romaya parçalanır 395-də. Bayandurlu sülaləsinin hakimiyyətinə qəti olaraq son qoyuldu. Şah İsmailin Sultan Murad Mirzənin üzərində qələbəsindən sonra 1503-cü ildə, cavab A variantıdır. Şərur döyüşündə Murad məğlub olmayıb. Muş döyüşündən sonra Qaraqoyunlular tamamilə zəifliyib, biri sonra süqut edir. Şirvanşahların Ağqoyunlular üzərində qələbəsi xeyr. 36. Otluqbeyli və Almabulağı döyüşlərinin oxşar cəhəti. Otluqbeyli və Almabulağı. Hər ikisində Ağqoyunlular məğlub olmuşdu. Otluqbeylidə 1473 Osmanlıya məğlub olur. Almabulağı 1503 Səfəvilərə məğlub olurlar. Otluqbeyli döyüşünün nəticəsi Ağqoyunlu qoşunlar Osmanlıya xeyir. Osmanlılar Ağqoyunlulara qalib gəlir. Bəli, B variantı. 38. Malatya döyüşünün nəticəsi. Malatyada artıq Ağqoyunlular Osmanlıya qalib gəlirlər. Ağqoyunlulara məğlub oldu Osmanlılar. Bəli. 39. İqta ilə Soyurqalın xüsusiyyətlərini müəyyən edin. İqta icarəyə verilə bilməzdi. Soyurqal isə verilə bilərdi. Xeyr. İqta satılıb bağışlana bilərdi. Xeyr. İqta ərəbləri Soyurqalı Səfəvilər tətbiq eləməyiblər Soyurqalı. Tətbiq ediblər, çox az halda tətbiq olunub. Özü ilk dəfə deyir, ilk dəfə Səfəvilər tətbiq eləməyib. İqtanı ərəblər, Soyurqalı isə sacı yox, yazıq sacıdır. İqtanı ərəblər, Soyurqalı isə Qaraqoyunlu və Ağqoyunu tətbiq etmişdir. Bəli, Y variantıdır. 40. Dastakert söhbəti Sasanilərdə idi. Xostak da Sasanilərdə idi. Yəni Sasani Albaniyanı götürmək olar bura. 5. Soyurqal da ki Ağqoyunluda idi. 6. 5-6 C variantı. 41. 15-ci əsrin axırlarında Ağqoyunlu dövlətin tarixinə aiddir. Yəni 1490-larda təxmini. Trabzon dövləti ilə münasibətlər artıq o vaxt Trabzon yox idi. Şərur döyüşü xeyr, o 1500-lərdir, daha doğrusu 1500-dür. Sonra Almabulağı 1503-dür. Daxili çəkişmələrə feodal qiyamlar, bəli. Çünki uzun əsər artıq getmişdi. Sultan Yaqub gəldi. Sultan Yaqubun da ölümündən sonra artıq pərakəndəlik yarandı. Bir tərəfdə Baysunqur, bir tərəfdə Rüstəm Mirzə. Aləm dəymişdi bir-birinə. Diplomatik münasibətlər xeyr. Şərur və Almabulağı döyüşlərinin oxşar nəticəsi. Şərur və Almabulağı. Hər ikisində Ağqoyunlular məğlub olurlar. D variantı. Şərurda Səfəvilərə, Almabulağı hər ikisində isə Səfəvilərə məğlub olurlar. Ağqoyunlular 1460-cı illərin əvvəlləri tarixinə aiddir. Bu Trabzon söhbəti olacaq. Qoylisar döyüşü ola bilər. Ağqoyunlu bəyliyinin yaranması, Osmanlı dövləti ilə müharibə. Trabzon üzərində 2-ci Mehmetlə. Beyşəhər döyüşünə buna misal gətirə bilərik. Beyşəhər yox, daha doğrusu Qoylisar döyüşünü. 1460-cı illərin sonları tarixinə aiddir. Ağqoyunlu Tayfa İttifaqının əsasının qoyulması. Tayfa İttifaqı yox, Monqol yürüşləri yox idi. Dövlətin yaranmasını götürmək olar, bəli. 1468-ci il Ağqoyunlu dövlətinin yaranması tarixi hesab olunur.
Ağqoyunlu Uzun Həsənin Qoyluhisar adlı yerə Osmanlılar döyüşə girməsinin səbəbi Trabzon məsələsi idi. Trabzonu müdafiə etmək. Y variantı. Həm də bilirik axı biz Trabzon kontunun qızı Uzun Həsənin yoldaşı idi. Yəni, bu da siyasi bir evlilik idi. Uzun Həsən burada Trabzona qədər əhəmiyyət verdiyini göstərir. Ağqoyunlular 1450-ci illər tarixinə aiddir. Osmanlıların yürüyüşünə məruz qalması 50-ci illər. Xeyr. Həsən bəyin Ağqoyunlu bəyliyində hakimiyyətə gəlməsi, bəli, 53-cü ildə. Baharlı sülaləsinin hakimiyyəti son qoyulması, bu 1500-lərdir. Yox, 1500 deyil, 1460-lardır. Baharlı Qaraqoyunludur. Cəlalilər dövlətinin asılı vəziyyətə düşməsi, Cəlalilər Ağqoyunludan asılı vəziyyətə düşməyib. Soyurqal torpaq sahibinin tiullə əvəz olunması Səfəvilər vaxtındadır. 47. Ağqoyunlu dövlətinə aiddir. Xorasan uğrunda Şeybanilərlə mübarizə, bu Səfəvilərdir. Cəlalilər sülaləsinin son qoyulması Qaraqoyunludur. Səfəvilərə qalib gələ bilməyiblər. Qalib gəldən sonra yaranması xeyr. Səfəvilər, belə deyim də, Səfəvi təriqətinə, yəni Ərdəbil hakimliyinə qalib gəliblər. Dövlətinə qalib gələ bilməyiblər. Həm də ki, Qaraqoyunlulara qalib gələndən sonra yaranıblar. Elxanilər dövləti ilə müttəfiq Elxaniləri görməyiblər. Osmanlı dövləti ilə müharibələri aparıblar. Nəyə qədər istəyirsən? 48. Gezi söhbəti Sasanilərdə idi. Tamğa vergisi götürmək olar. Qopçur Ağqoyunluda deyildi. 2, 3 və 4-ü doğru cavab kimi götürə bilərik. Niyə? Çünki tamğa tacirlər və sənətkarlardan alınırdı. Hülakilərin vaxtında yaranmışdı. Ağqoyunluların vaxtında var idi, Səfəvilərdə də var idi. Lakin Səfəvilərin vaxtında ləğv olacaq. Amma var idi əvvəllər. Paytaxtların uyğunluğunu istəyir. Marağa şəhəri Salarilərin paytaxtı olubmu? Olmayıb. Ərdəbil olub. Bərdə şəhəri Sacirlərin paytaxtı olmayıb. Təbriz Ağqoyunluların paytaxtı olub. Şəddadilərin yox. Şamaxı şəhəri isə Qəzvin isə Səfəvilərin paytaxtı olub. 3, 6 Y variantını cavab kimi, daha doğrusu D variantını cavab kimi götürəcəyik. 3 və 6. Sonra Ağqoyunlu dövlətinə aid deyil. Osmanlılarla müharibə, Manatya döyüşü, Otluq Beli döyüşü, Herat müqaviləsi Cahanşaha aiddir. Qaraqoyunlu söhbətidir. Azərbaycanda malcəhət və xəraca aid oxşar cəhət. Malcəhət və xəraca aid oxşar cəhət. Aha. Müsəlman olmayan adam yox, can vergisidir. Torpaqdan istifadə əvəzinə alınan vergi. Bəli. Hər ikisi torpaqdan istifadə əvəzinə alınırdı. Teymuri dövləti və Ağqoyunlular, yəni Bayandurlulara oxşar cəhət deyil. 16-cı əsrdə hakimiyyətlərinə son qoyulub. Bəli, 1507-1503. Osmanlılara qalib gəlmələri, qalib gəlib hər ikisi. Biri Ankara döyüşü, biri Manatya döyüşü. Səfəvilər tərəfindən süquta uğradılmaları xeyir. Teymurilər Səfəvilər süquta uğratmayıblar. Şeybanilər süquta uğradıblar. Deməli, C variantı doğru cavabdır. Müəyyən müddət Şirvanla müttəfiq olublar. Bəli. Qaraqoyunlarla müharibə aparıblar. Bəli. Ağqoyunlu dövləti desəydi, Qaraqoyunlu ilə müharibəni götürə bilməzdik. Ağqoyunlu və Rusiya tarixinə aid oxşarlıq. Trabzon imperiyası ilə qohum xeyir. Qızıl Ordu ilə müharibə Ağqoyunlu aparmayıb. Osmanlı dövləti ilə müharibə aparılması, bəli. Cavab da C variantıdır. Venesiya ilə müharibədə heç biri. Əmir Teymurun yürüyüşünə məruz qalıb, heç biri. 61-ci ildə Trabzon üzərinə hücumun nəticəsi Trabzon imperiyası süqut edir. Xeyr, deyil bu. Xeyr, Ağqoyunlu Avropa ticarət əlaqələrinə ağır zərbə vurulur. Bəli, C variantı doğru cavabdır. Çünki Trabzon artıq Osmanlının əlinə keçir. Da Osmanlı vergi ödəyir, yox ha. Osmanlı Trabzonu
ləğv eləyir Trabzon kontluğunu və birbaşa özünə birləşdirir. Da asılı olub illik vergi versin söhbəti yoxdur. Otluk Beyli döyüşündə Ağqoyunların məğlubiyyətinin əsas səbəbi süvari qoşunun azlığı deyil, Osmanlının odlu silahdan istifadə etməsi, bəli, kitablarda da yazıb. Amma Ağqoyunluda odlu silah söhbəti az idi. Əslində olar deyə Venesiya sözünü tutsaydı olardı, amma Venesiya Ağqoyunluya üz döndürür deyə. Ona görə Ağqoyunlu Venesiya xəyanət edir deyə mən Ağqoyunluda da odlu silahın ciddi satışmazlığı yaranır. Ağqoyunlu dövlətinin Avropa ölkələri ilə geniş diplomatik əlaqələr yaratmaqda məqsədi Osmanlı idi bunun dərdi. Dərdi Osmanlı idi, görə harada tapacaq? Avropadan odlu silah almaq, artilleriya mütəxəssislərini dəvət etmək, bəli, xüsusən də Venesiyadan, amma Venesiya sözünü tutmur. Niyə odlu silah istəyir? Osmanlıya qələbə qazanmaq üçün. Soyurqal torpaq sahibliyi üçün səciyyəvi idi. Yalnız mülki xidmət müqabilində xeyr, hərbi xidmətə görə də verilirdi. Xidmətlə bağlı olmaması, xeyr, xidmətlə bağlı idi. Sülalə torpaqları olması, xeyr. Sahiblərinin vergi toxunulmazlığı hüququna malik olmaması deyir. Xeyr, vergi toxunulmazlığına sahib idilər. İrsən keçməsi, bəli. Yeganə Ağqoyunlu və Qaraqoyunluda soyurqal torpaqdır ki, xidmətə görə verilir və irsən keçirdi. Pelusda vergi alınmırdı. Elə bil torpağa verdin, daha sənin deyil də. Ağqoyunluların 1470-ci illər tarixinə aiddir. Həsən Padişahın Gürcüstana yürüyüş etməsi, bəli, 77-78-ci illərdə Gürcüstana yürüyüş edir, 6-cı Bağratın üzərinə və onlarına sülh bağlayır. 59-cu sual. Həsən Padişah və 1-ci Pyotrun hakimiyyəti dövrünə aid oxşar cəhət. Yəqin ki, Osmanlıdan müharibə olacaq. Osmanlı dövlətinə qarşı müharibələrin aparılması hər ikisində oxşar cəhət hesab olunur. 1460-cı illərin ikinci yarısında, yəni 1465-dən yuxarı olan hadisələr istəyir. Amasya 1500-lərdir. Venesiya ilə hərbi ittifaq 1472-dir. Dövlətin iki hissəyə parçalanması 1500-dür. Təbrizi dövlətin paytaxtına çevrilməsi, Şərqi Gürcüstan tabe edilməsi 72-ci ildir. Təbrizin dövlətin paytaxtına çevrilməsi, bəli, 68-ci ildə dövlət yaranır. Və dövlətin də ilk paytaxtı Təbriz hesab olunur. 61-ci sual. Ağqoyunların 1460-cı illərin əvvəlləri tarix üçün səciyyəvi idi. 60-cı illərin əvvəlləri. Yəqin ki, Trabzon məsələsi olacaq. Qaradənizdə yeganə çıxış yolunun itirilməsi, bəli, cavab da elə bu olacaq. Niyə? Çünki 61-də Trabzon tutulur və Osmanlı Trabzon tutaraq Ağqoyundan Qaradənizə çıxışını əngəlləyir. Əhbər sadıcı 1500-dür. Səfəvilərlə müharibə 60-cı illər deyil, sonlarına yaxındır. Həsən Padişahın Ağqoyunlu dövlətin əsasının qoyulması 68-dir. Təbriz şəhərinin paytaxtı çevrilməsi 68-dir. 15-ci əsrdə Azərbaycanda göstərilənlər aiddir. Daxili inzibati və xarici işlərə baxırdı, dövlət gəliri və maliyyə işlərinə baxırdı. Şahın möhürdarı sahibi divan adlanırdı. Sahibi divanı biz gördüksə, cavab artıq baş vəzirdir. Baş vəzir burada gördüyünüz bütün işlərə özü rəhbərlik edirdi. Ağqoyunlularda 15-ci əsrin 70-ci illəri tarixinə aid deyil. Osmanlı ilə sülh müqaviləsini Ağqoyunlular imzalayıb, bəli. Rüstəm Padişahın Səfəvilərlə ittifaq qurması, bəli, normaldır. Xeyr, Rüstəm Padişah hara, 70-ci illər hara, bir anlıq çaşqınlığıma düşdü. B variantı. Rüstəm Padişah Səfəvilərlə ittifaq qurmayıb heç vaxt. İri feodalların mərkəzi hakimiyyətə mübarizənin güclənməsi, söhbət Uzun Həsənin ölümündən sonra gedir. Venesiya ilə ittifaqın bağlanması 72-ci il, durğunluq dövrünün başlanması 78, Uzun Həsənin ölümündən sonra. Ağqoyunlu və Şirvanşahlar dövlətlərinin oxşar cəhəti,
Səfəvi dövlət tərəfindən süquta uğradılmaları. Elə ikisi də eyni cəhətdir. Həm Ağqoyunlu 1503, Şirvanşahlar 1537-ci il Səfəvilər tərəfindən süquta uğradılıb. Azərbaycanda Hülaki hökmdarı Qazan xan və Cəlalि Şeyx Üveysin fəaliyyətinə aid oxşar cəhəti bizdən istəyir. Həm Şeyx Üveys, həm də Qazan xan iqtisadiyyatda bir sıra islahatlar keçirdilər. Ona görə dövlətin nisbətən canlanmasına səbəb olublar. D variantı doğru cavabdır. Məhkəmə islahatı Qazan xandır. İslam dininin rəsmi din Qazan xandır. Teymuri yürüşlərin qarşısının alması heç birinə aid deyil. Rabitə islahatı Qazan xandır. Malatya və Şəməsi döyüşlərinə aid oxşar cəhət. Hər ikisində Ağqoyunlular qalib gəlir. Malatyada Osmanlıya, Şəməsidə isə Səfəvi qoşunlarla, yəni Ərdəbil hakimliyinə. Ağqoyunlu dövlətinə aid deyil. Əhbər sazişi aiddir. Əbu Səidin məğlub edilməsi aiddir. Süfyan döyüşündə qələbə qazanmaq. Süfyan döyüşü Səfəvilərə aid bir döyüşdür. Ərdəbil şeyxləri ilə ittifaqda olması, bəli, olublar. Səfəvilərin məğlub edilməsi, bəli. Səfəvi deyərkən orada Ərdəbil hakimliyi nəzərdə tutur yenə. Cəlali, Qaraqoyunlu və Ağqoyunlu tarixinə aid oxşar cəhət. Teymurlərlə müharibə aparılması, bəli, hər üçündə oxşar cəhət, bax, budur. 69. Əmir Teymur və Həsən Padişahın hakimiyyəti dövrlərinə aid oxşarlıq. Osmanlı qoşunlarının məğlub edilməsi. Əmir Teymur Ankara döyüşündə, Həsən Padişah isə Malatya olsun, Beyşəhər olsun, bu döyüşlərdə Osmanlı qoşunlarını məğlub edib. Ağqoyunlu hökmdarı Uzun Həsənin fəaliyyətinə aid deyil. Teymuri Əbu Səidin məğlub edilməsi edib. Trabzonun, Təbrizin Ağqoyunlu dövlətin paytaxtına doğrudur. Ağqoyunlu bəyliyin əsasını Uzun Həsən qoymayıb. Şərqi Gürcüstanı tabe edib, Osmanlıları məğlub edib. 71. Torpaq sahibliyi formaları müvafiq ardıcıllığının müəyyən edin. Yerli feodalların ixtiyarındakı irsi torpaq sahəsi, yerli feodalların irsi torpaq sahəsi mülk, xilafətin ərəb əyanlarına və sərkərdələrə xidmət müqabilində verdiyi iqta, müsəlman ruhani idarələrin ixtiyarında olan vəqf, Ağqoyunlu, Qaraqoyunluda hərbi köçəri əyanlara məxsus torpaqlar soyurqal. A variantı doğru cavabdır. 72. Hülaki dövlətində hərbi xidmət müqabilində verilirdi iqta, Baharlı dövlətinə xidmət müqabilində soyurqal, müsəlman ruhani idarələrin ixtiyarında vəqf, yerli torpaqların ixtiyarında, yerli feodalların ixtiyarında mülk, yəni feodalların şəxsi torpağı. D variantı 72. Ağqoyunlu dövlətinin mövcudluğu illərinə aiddir. Təbəriyyə döyüşü 13-cü əsrdə olub, aid deyil. Daha doğrusu 12-ci əsrdə olub. Təbəriyyə döyüşü Səlahaddin Əyyubinin Qüdsü azad eləməsi 1187-ci ildə olan döyüşdür. Sədrut döyüşü 1408 aid deyil. Ankara döyüşü 1402 aid deyil. 1526 Panipat aid deyil. Beyşəhər döyüşü aiddir 1472-ci il. 74-də Ağqoyunlu dövlətinin mövcudluğu illərinə aiddir. Ağqoyunlunun mövcudluğu dövlətin mövcudluğu 68-dən 1503-ə qədər olacaq. Deməli, Rus knyazlıqlarının Monqol əsarətinə düşməsi 13-cü əsrdir bu. Osmanlı dövlətinin Trabzon fəth edilməsi 1461-dir, hələ dövlət yaranmayıb. Vahid İspaniya dövləti, Kastiliya və Aragonun birləşməsidir burada, 1479-dur. Bəli, bu düşəcək. Mərv döyüşü 1510-dur. Al-Gül və Ağqızılgül müharibələrinin başlanması. Bu müharibələrin başlanması 1455-1485-ci illərdir. 55-də başlanıb deyilən, başlanması düşmür. Sonlanması desəydi, bəli, götürə bilərdik. C variantı doğru cavabdır. Uyğunluq pozulmuşdur. Qoyulhisar döyüşündə Ağqoyunlular mübarizə aparırdı. Osmanlı dövləti ilə, bəli, qeyri-adi heç nə yoxdur. Sonra Əsəd döyüşündə Qara Yusif məğlub etdi Cəlları Sultan Əhmədin qoşunlarını, bəli.
Otluqbeyli döyüşündə Ağqoyunlular məğlub oldu Osmanlı qoşunlarına. Aha. Sərdürüt döyüşündə Teymuriləri məğlub etdi Qaraqoyunlu qoşunları. Bəli, 1408. Muş döyüşündə Cahanşah qalib gəlmədi, məğlub oldu Ağqoyunlu Həsən padişahı. Ağqoyunlu Həsən padişahın hakimiyyəti illərinə aiddir. Almabulağı döyüşü aid deyil, Əhbər sazişi aid deyil. Venesiya ilə diplomatik münasibətlərin saxlanması 1472-ci il, bəli. Şərur döyüşü və Şeyx Heydərin Şirvan üzərində yürüşləri. Bunların hər biri baş verərkən artıq Uzun Həsən ölmüşdü. Yeganə Venesiya ilə 72-ci ildə olan müqavilədən başqa. 15-ci əsrin ikinci yarısı Ağqoyunlu, 17-ci əsrin ikinci yarısı Rusiya dövlətinin tarixinə aiddir. Osmanlı dövləti ilə müharibələrin aparılması. Birbaşa cavab da elə budur. Baharlı Cahanşahla Bayandurlu Sultan Yaqubun oxşar cəhəti Səfəvi dövləti ilə mübarizə aparılır. Dövləti deyil, xeyr, dövləti ilə xeyr. Teymurlarla mübarizə aparılması xeyr. Sultan Yaqub aparmayıb. Şirvanın özündən asılı vəzifə salması Yaqub salmayıb. Səfəvi dövləti ilə heç bir mübarizə aparmayıb. Cəlaliri dövləti ilə müttəfiq heç biri olmayıb. Osmanlı dövləti ilə dostluq münasibətlərini qurmaları bəli, Y variantıdır. Səfəvilər desəydi, bəli, götürə bilərdik. Amma dövlət deyirsə, artıq götürə bilmərik. 79. Monqolca bəxşiş mənasını verən bu torpaqları sonralar Qaraqoyunlu və Ağqoyunlu daha geniş şəkildə paylamışdılar. Bu torpaqlar xidmət müqabilində verilir. İrsən keçir və sahibi vergi toxunulmazlıq hüququna malik olurdu. Sonradan bu torpaq sahibləri özlərinin müstəqil hakimlər kimi aparırdılar. Mətndə bəhs olunan torpaq mülkiyyət forması təbii ki, soyurqaldan söhbət gedir. Soyurqal da ki, əsasən Ağqoyunlu və Qaraqoyunlu zamanında paylanır. Və bu soyurqalın paylanması və sonradan bu soyurqal paylananların özünü müstəqil aparması mərkəzləşdirilməyə ciddi formada mane olurdu. Buna görə də cavab da Y variantıdır. 80-ci sual. 15-ci əsr Qaraqoyunlu, Ağqoyunlu dövlətlərindən söhbət gedir. Osmanlı dövləti ilə dostluq münasibətlərinin saxlanılması bəli. Herat müqaviləsinin imzalanması Teymurilərlə doğrudur. Avropa ölkələri ilə diplomatik əlaqələrə Qaraqoyunlular aparmayıb. Geniş diplomatik əlaqələr aparmayıb. Səfəvilər tərəfindən süquta uğradılması 16-cı əsrdir. Venesiya ilə 1572 aiddir. 1400 daha doğrusu. Feodal ara müharibələrinin zəiflənməsi bəli, Uzun Həsənin vaxtında zəifləmişdi. 1-ə AB, 2-yə BC. Cavab da B variantı doğrudur. Həsən padişahın Gürcü hakimi 6-cı Baqratla imzaladığı sülhə əsasən Qərbi Gürcüstan Ağqoyunlu dövlətinin hakimiyyəti altına düşdü. Xeyr, Şərqi Gürcüstan düşdü. Tiflis daxil olmaqla Şərqi Gürcüstan Ağqoyunlu dövlətinin hakimiyyəti altına düşdü. D variantı doğru cavabdır. 15-ci əsrdə Azərbaycanda Çobanbəy vergisi adlanırdı. Oturaq əhalinin xeyri, oturaq əhali ödəmirdi bunu. Otlaqlardan istifadəyə görə elatların ödədiyi vergi. Elatlar yəni köçəri maldarların ödədiyi vergi idi. Otlaqlardan istifadəyə görə. 15-ci əsrin axırlarında Ağqoyunlu dövlətinin tarixi üçün səciyyəvi idi. Trabzon məsələsi üstündə Osmanlıla münasibətin pisləşməsi xeyr. Axırlarında deyir, artıq axırlarında Uzun Həsən ölmüşdü. Sultan Yaqub da ölmüşdü. Ara müharibələr gelirdi dövlətdə. 83 deyirsə, bəli, cavab B variantı olacaq. Həsən padişahın varislərinə Səfəvilərlə ənənəvi dostluq münasibətlərini pozmaları. Bəli, çünki elə Həsən padişahdan sonra birincisi oğlu Sultan Yaqub Səfəviləri Ərdəbildən çıxartdırır, onları zindana atdırır. Ondan sonra gələcək istər Baysunqur, istər Rüstəm Mirzə Səfəvilərlə düşmən münasibətdə olurlar. Rüstəm Mirzə bir müddət onlardan istifadə edir, lakin sonradan artıq yenə Səfəvilərə düşmən kəsilir. Cavab da B variantı idi. Ağqoyunlu Həsən padişahın keçirdiyi vergi islahatının nəticəsi. Vergilər ləğv edilmədi. Sahibsiz torpaqlı dövlət torpaqlarına qatıldı. Xeyri söhbət vergi idi. Vergilərin miqdarı qismən azaldı. C
C variantı 84-də doğru cavabdır. 85. Şirvanda Dərbəndlər sülaləsinin hakimiyyəti illərinə uyğun gəlir. Biz bilirik ki, Dərbəndə 1382-ci ildən 1537-ci ilə qədər hakimiyyətdə olublar. Teymurilərin yaranması 1360-dır, 1370-dir. Teymuri Qızıl Ordu dövlətinin yaranması xeyr, bu 13-cü əsrdir. Ağqoyunlu dövlətinin süqutu 1503-cü il, bəli, bunu götürə bilərik. Şəki hakimliyinə son qoyulması 51-dir, götürə bilmərik 1551. Aması 1555-dir, düşmür, götürmək olmaz. Ağqoyunlu dövlətinə aid deyil. Hökmdarın sultan titulu daşıması, bəli, daşıyıb. Vəkilin dövlətdə ikinci şəxs Əmirəl İmara idi, vəkil deyildi. Sədr-Əzəm ruhaniləri rəhbərlik edirdi, baş vəzir maliyyə işlərinə rəhbərlik edirdi. Baş komandanın hakim sülalə üzvlərindən və ya məşhur əmirlərdən təyin olunması, bəli. Baş komandan deyəkən Əmirəl İmaranı nəzərdə tutur. Ağqoyunlu dövləti üçün səciyyəvi deyil, xidmət müqabilində verilən torpaq sahiblərinin vergi toxunulmazlıq hüququ, bəli, soyurqaldan söhbət gedir. Hökmdarın yanında qanunverici orqan olan Ali Divan fəaliyyət göstərirdi. Xeyr, qanunverici orqan deyildi, məsləhət verici orqan idi Ali Divan. Sonra 88. Müəyyən müddət Teymurilərdən asılı olsa da, sonra müstəqil siyasət yürütmüşdür. Əcəm İraqını, İsfahan və Qum şəhərlərini dövlətin ərazisinə qatmışdır. Samur döyüşündə qələbə qazanmışdır. Söhbət burada Cahanşahdan söhbət gedir. Bayandurlar sülaləsinə mənsub olub yeni dövlətin əsasını qoymuşdur. Təbrizi yaratdığı dövlətin paytaxtı elan etmiş, Venesiya ilə hərbi ittifaq yaratmışdır. Bu da ki, uzun əsəndir. 1-ci abzasda haqqında danışılan tarixi şəxsiyyətin 2-ci abzasda danışılan tarixi şəxsiyyətdən fərqli xüsusiyyətlərini istəyir. Yəni, Cahanşaha aid olanları istəyir. Səfəvilərlə mübarizə, bəli, Cahanşah aparıb, uzun əsən aparmayıb. Osmanlı qoşunlarını Cahanşah xeyir məğlub etməyib. Cəlalilər də etməyib. Muş döyüşündə məğlub olub, bəli. 1 və 4 bunun üçün doğru cavabdır. C variantını götürə bilərik. 89. Ağqoyunların qələbə qazandığı döyüşlər. Ağqoyunlar Muş döyüşünə qələbə qazanıblar. Malatyada qələbə qazanıblar. Otuqbeyli və Almabulağında məğlub olublar. Otuqbeylidə Osmanlıya, Almabulağda Səfəvilərə məğlub olublar. Amma Muş və Malatyada qalib gəliblər. Türk mənşəli dövlətlər, Sasanilər türk deyildi, Əhəmənilər türk deyildi, Kordovalar türk deyildi. Eldəniz və Ağqoyunlular isə türk mənşəli dövlətlər idilər. 91-ci sual. Ağqoyunluların tarixi ilə bağlıdır. Qəsr-i Şirin Səfəvilərdir, Çıldır, Səfəvi Osmanlıdır, Qoyli Hisardır, Əhbərdir, Almabulağıdır. 2, 4, 5 doğru cavabdır. Soyurqal torpaq mülkünə aiddir. Ağqoyunlu dövlətinin dövründən başlayaraq paylanırdı. Bəli. Bir dəqiqə. Xeyr. Ağqoyunlu dövlətinin deyir. Xeyr. Bir anlıq görürsünüz, məni də saçdırdı. Ağqoyunlu dövlətinin deyir. Ağqoyunlu bəyliyinin vaxtı. Hətta Ağqoyunlardan qabaq Qaraqoyunlardan da, Qaraqoyunların zamanı da paylanırdı. Sahibi vergi toxunulmazlığına sahib idi. Bəli. İlsən keçirdi. Hərbi xidmət əvəzində verilirdi. Hakim sülaləyə aid deyildi. 2, 3, 4. 93-cü sual. Ağqoyunlu Trabzon münasibətlərinə aiddir. Tərəflər Osmanlı Sultanı 2-ci Məhmədə qarşı hərbi ittifaq yarada bilməyiblər. Ağqoyunlu ordusu üçün odlu silah, xüsusilə artilleriya, bu Venesiyadır. Ağqoyunlu tacirləri Avropa tacirlərlə Trabzon vasitəsilə ticarət aparırdı. Qaradənizə Trabzon vasitəsilə çıxırdı Ağqoyunlu, bəli. 3 və 4 doğru cavabdır. 94. Şirvanşahlar və Ağqoyunlu dövlətlərinin tarixinə aid oxşar cəhət. Gürcülərlə mübarizə aparıblar. Qalibiyyətli müharibə nəticəsində Şirvan yaranmayıb. Teymuriləri məğlub ediblər. 16-cı əsrin birinci yarısında süquta uğramaları xeyr. Bu 16-cı əsrin doğrudur əslində. 1537-də biridir, 1503-də biridir. Doğrudur. Avropa dövləti ilə diplomatik əlaqələr qurmaları bu Ağqoyunludur.
Qızıl Ordu dövlətinin yürüyüşünə məruz qalması Şirvan götürmək olar. 1, 3, 4 doğru cavabdır. 95. Ağqoyunlu dövlətinin 15-ci əsr tarixinə aiddir. Yəni 1400-lər tarixinə aiddir. Şimalda Şirvanşahlar dövləti ilə həmsərhəd olması. Şimalda Şirvanşahlarla həmsərhəd olması Ağqoyunlu, bəli, normaldır. Səfəvi dövlətinə asılı hala salınması, Səfəviləri asılı hala salmayıblar. Şərur döyüşü aid deyil. Çünki Şərur döyüşü 1500-cü ildədir. Şərur və Cabanı 1500-1501. Sonra Qızıl Ordu dövlətinə qarşı Rusiya ilə ittifaqa girməyib. Osmanlı dövləti ilə müharibə aparıb, bəli, aparıb. 1 və 5. Baş vəzir dövlətin gəlirlərini və maliyyə sistemini idarə edirdi. Bundan başqa, xarici ölkələrlə əlaqələrdə baş vəzirin səlahiyyətlərinə daxil idi. Baş vəzir Ali divana rəhbərlik etdiyindən sahibi divan da adlandırılırdı. Verilənlərə əsasən Ağqoyunlu dövlətində baş vəzir diplomatik münasibətlərin qurulmasına cavabdeh idi. Vəqif söhbəti buna aid deyil. Hökmdarın yanında təşkil olunan məşvərətçi orqana rəhbərlik edirdi. Xəzinəyə daxil olan vəsaitin istifadə olunmasına məsuliyyət daşıyırdı. Müsəlman ruhani söhbət də buna aid deyil. 1, 3, 4 doğru cavabdır. 97. Ordunun əsasını elatlardan toplanan döyüşçülər təşkil edirdi. Ordu iki hissədən ibarət idi. Elatlardan toplanan qoşunlar və daimi qoşun. Müharibələr zamanı elatlardan toplanan qoşunlar ordunun sayıcı çox hissəsini təşkil edirdi. Yalnız hərbi əməliyyatlar zamanı dövlətdən maaş alırdılar. Xassə gəlirləri adlanan daimi qoşunlara illik maaş verilirdi. Kəşfiyyat işini qaravul adlandırılan dəstələr həyata keçirirdi. Döyüşçülər əsasən neyzə, qılınc, ox, kaman və gürclə silahlanırdılar. Verilənlərə əsasən Ağqoyunlu ordusu əsasən tayfa müxtəlifliyi prinsipi əsasında təşkil olunurdu. Xeyr, bunu biz görmürük. Fərqli funksiyalar yerinə yetirən hərbi dəstələrdən ibarət idi. Bəli, ordu silahla təchiz olunması çox az idi. Dövlət hesabına maliyyələşdirilirdi. Bir qismi bəli. 2 və 4 doğru cavabdır. Qaraqoyunlu və Ağqoyunlu dövlətinə aid uyğunluq. Əmir Əli Mara hökmdardan sonra ikinci şəxs idi. Bəli. Sədr-Əzəm vilayətlərdə məhkəmə işlərinə xeyir. Baş vəzir Ali divana rəhbərlik edirdi hər ikisində. Bəli. 1 və 6 bunlarda oxşar cəhətdir. 99. Qaraqoyunlu dövləti daha uzun müddət mövcud olmuşdur. Xeyr, Ağqoyunlu daha uzun müddət olub. Ağqoyunlu dövləti Kür çayından İran körfəzinə qədər əraziləri əhatə etmişdir. Bəli. Diqqət edirsinizsə Kür çayından İran körfəzi. Demir Dərbənddən. Çünki Şirvanı sadəcə özündən asılı vəziyyətə salıb ondan xərac alır. Şirvan Ağqoyunlulara bitişik deyil. Cəlalilər dövləti Qaraqoyunlular tərəfindən süquta uğradılıb. Bəli. Teymuri 16-cı əsrdə süqut etmişdir. Teymurilər dövləti 16-cı əsrdə süqut etmişdir. 1507-ci ildə Teymurilər süqut eləyib, bəli. 16-cı əsr gedir də. Şirvanşahlar dövlətindən fərqli olaraq deyirsə, bəli. Normalda 400-dür, amma Şirvanşahlardan fərqli olaraq deyirsə 4-ü götürə bilmərik. Çünki ikisi də Şirvanşahlarına eynidir. Hər ikisi 16-cı əsrdə süqut eləyib. 2 və 3 doğru cavabdır. 100-cü sual. Şirvanşahlar və Ağqoyunlu dövlətinin tarixinə aid oxşar cəhət. Böyük imperiyaların parçalanması nəticəsində yaranmaları. Ağqoyunlu belə bir şey deyil. Ağqoyunlu özü imperiya olub. Səfəvilərə qarşı mübarizə aparmaları hər ikisi aparıb. Teymuriləri məğlub etmələri hər ikisi edib. 16-cı əsrin 1-ci rübündə xeyir, Şirvanşah 2-ci rübündə süqut eləyib. Yarısı demir, rübü deyir. Cəlalilərlə mübarizə aparılması Ağqoyunluya aid deyil. 2 və 3. 101-ci sual. Trabzonun Osmanlı tərəfindən fəth olunması, Ağqoyunlu Avropa ticarət əlaqələrinə ağır zərbə vurulması doğrudur. Teymuri Əbu Səidin Azərbaycana hücum etməsi, Cahanşahın Heratı tərk etməsi xeyir. Həsən Padşahın Gürcüstana yürüyüşü, Şərqi Gürcüstanın Ağqoyunlu dövlətinə birləşdirilməsi bəli.
Teymurilərin Azərbaycandakı hakimiyyətinə son qoyulması, Ağqoyunluların Azərbaycanda hakimiyyətə gəlməsi. Xeyr, bunların hakimiyyətinə Azərbaycanda Qaraqoyunlular son qoyub. Muş döyüşünün baş verməsi Ağqoyunlu dövlətinin tənəzzülü. Ağqoyunlu yox, Qaraqoyunlu. 1 və 3 doğru cavabdır. 101-də 102. Hadisə nəticə əlaqələrin doğru göstərildiyi cavab. Şeyx Cüneydin Şirvan və Dağıstana hücum etməsi. Şirvanşah Fərrux Yasarın Yaqub padişahla ittifaqa girməsi. Xeyr. Şeyx Cüneyd yox, Şeyx Heydər olsaydı, hə. Sonra Cahanşahın Ərdəbil hakimlərinə qarşı düşmənçilik münasibətləri göstərməsi, Səfəvilərlə Ağqoyunluların yaxınlaşması. Bəli. Şeyx Heydərin Şirvana yürüyüş etməsi, Samur çayı sahilində döyüşün baş verməsi. Bəli, bu da Şeyx Heydərə aiddir. Yox, aid deyil. Samur döyüşü Şeyx Heydərə aid deyil. Samur döyüşü Şeyx Cüneydə aiddir. Şəməsi döyüşündə Sultanəlinin məğlub olması, Ağqoyunluların Ərdəbili zəbt etməsi. Aha, bunu götürmək olar. Qaraqoyunlularla Şirvanşahlar arasında ittifaqın yaradılması, Səfəvilərin məğlub edilməsi. Qaraqoyunlu Şirvan ittifaqı, Səfəvilərin məğlub edilməsi. Bəli. 2, 4, 5 doğru cavabdır. Ağqoyunlu və Teymurilər dövlətinin oxşar cəhətlərini müəyyən edin deyir. İnzibati cəhətdən uluslara, nə ulus, nə Ağqoyunlu. Osmanlı dövləti ilə müharibədən aparılması hər ikisi aparır, bəli. Eyni əsrdə süqut, hər ikisi 16-cı əsrdə süqut edib. Şeybani dövlət tərəfindən məğlub edilmələri bu Teymurilərdir. Qızıl Oru dövlətinin qoşunları ilə bu da Teymurilərdir. 2 və 3 doğru cavabdır. 104. Otuqbeyli döyüşü. Buradan yazaq. Otuqbeyli döyüşü gedəcək 1473-cü ildə. Trabzon İmperiyasının varlığından son qoyulması 1461. Malatya döyüşü bu da 1473. Sadəcə birinci Malatya olub. İkinci Otuqbeyli olub. Venesiya ilə hərbi ittifaq 1472-ci il. Deməli, burada 2, 4, 3 və 1. Dövlətin yaranmasının xronoloji ardıcıllığını istəyir. Şəddadilər dövləti 971, Şirvanşahlar dövləti 861, Elxanilər 1258, Ağqoyunlu 1468. Ardıcıllığa da baxdıqda 2, 1, 3 və 4. 106 xronoloji ardıcıllıq. Qaraqoyunlu Cahanşahın Herat tutması 1457-dir. Təbrizdə Həşbəş sarayının inşası Həşbəş Sultan Yaqubun vaxtından tikilməyə başlanıb. Yəni 1478-dən inşası başlanıb. Şahruxsun Azərbaycana yürüyüşü, bu yəqin birinci yürüyüşü nəzərdə tutur. Bu da Alaşkət döyüşü idi. 1421. Sonra bir dəfə də gələcək 35-ci ildə. Yaxşı, deməli burada gedəcək 3, 1 və 2. 107. Şəməsi döyüşündə Qızılbaşların məğlub olması. Şəməsi döyüşü 1488-ci ildə baş verib. Yox, 1488 yox. 1488-də Şahdağ döyüşü idi. 1494-cü il olmalıdır, səhv etmirəmsə, bəli. Ağqoyunlu dövlətinin 2 hissəyə parçalanması 1500. Şeyx Heydərin Dağıstan və Şirvana ikinci yürüyüşün deyirsə, ikinci yürüyüşü gedəcək 87-ci il. Deməli, 83, 87, 88-ci illərdə Şirvana 3 dəfə yürüyüş edib Şeyx Heydər. Ardıcıllıq da ki 3, 1 və 2 olacaq. Naxçıvan yaxınlığındakı Araz çayı sahilində döyüşdə Teymurilərin məğlub olması, bu Qara Yusifi deyir 1406-cı ildə. Cahanşahın müstəqil siyasət yürütməyə başlanması Şahruxsun ölümündən sonradır bu. Bu da gedəcək təxminən 47-ci ildə. Təxminən yox, dəqiq. 1447-ci ildə. Şahrux ölür, Cahanşah müstəqil olur.
Təbrizdə Göy məscidinin inşa edilməsi bu da Cahan Şahın vaxtındandır. 1450'lər yəni təxmini götürmək olar. Ardıcıllıq da ki 1, 2, 3 olacaq. 109 xronoloji ardıcıllıq. Qaraqoyunlu dövlətinin süqutu 1467, 68 daha doğrusu. Cəlaliri dövlətinin yaranması 1359. Teymurlu dövlətinin yaranması 1370. 2, 3, 1. Torpaq mülkiyyətinin yaranmasının xronoloji ardıcıllığını istəyir. Deməli, birinci İqta yaranıb ərəblərin vaxtında, sonra Uc Səlcuqluların vaxtında, sonra isə Qaraqoyunluların vaxtında Soyurqal. 2, 1, 3. Xronoloji ardıcıllıq. Muş döyüşü gedəcək 1467, Sərdürud döyüşü 1408, Aşqət döyüşü 1421, Qoyluhisar döyüşü isə 1461. Osmanlı ilə Ağqoyunlu arasında. Ardıcıllığa da baxdıqda 2, 3, 4 və 1. Xronoloji ardıcıllıq. Ağqoyunlu dövlətinin yaradılması 68. Əmir Teymurun Azərbaycana hücumlarının başlanması. Əmir Teymurun gəlməyə başlanması 1480'lərdə artıq. Daha doğrusu 1380'lərdə. 86-cı ildə birinci yürüyüşünə gəlir. Monqolların Azərbaycana kəşfiyyat yürüyüşünün başlanması 20-ci il. Bəndərin başçılıq etdiyi Gəncə üsyanı 1231-ci il. Deməli 2, 4, 3, 4, 1 və 2. 112-ci sualdır. 3, 4, 2 və 1 daha doğrusu. 113 xronoloji ardıcıllıq. Cəlalilərin Azərbaycan hakimiyyətinə son qoyulması bu gedəcək 1410-cu il. Sonra Göydək Əhmədin Ağqoyunlu taxtına çıxması 1496. Teymurların Azərbaycan ağalığına son qoyulması 1410. Daha doğrusu 8. 8 oldu abi. 1408. Şeyx Heydərin Səfəvi ordeninin taxtına əyləşməsi burada Uzun Həsən tərəfindən olmuşdu bu 1470-ci ildə. Arıcılığa da baxsaq, nə çıxacaq? 3, 1, 4, 2. 114-cü sual xronoloji ardıcıllıq. Qızılbaşların Ağqoyunlu Murad Padişahı məğlub etməsi bu 1503-cü ildir. Almabulağı döyüşüdür. Şeyxlərin Şirvan və Dağıstana sonuncu yürüyüşü az əvvəl dedim 88-də 3-cü yürüyüş olmuşdu. 83, 87 və 88 3 yürüyüş olub. Ağqoyunlular və Venesiya arasında hərbi ittifaq 1472-ci illik idi. Və 3-cü İvanın elçilərini göndərməsi isə 75-ci il hesab olunur. Ardıcıllığa da baxsaq olacaq. Deməli 3, 4, 2 və 1. Sonra 115-ci sual. On 15-ci əsrdə baş vermiş döyüşlərin xronoloji ardıcıllığını istəyir. Beyşəhər döyüşü olub 1472-ci il. 72. Sərdürud döyüşü oldu 1408. Samur çayı sahilində Səfəvi qoşunları ilə olan döyüş 1460. Şahdağ ətəyində 1488. Arıcılığa da baxsaq, deməli 3, 2, 3, 2, 1 və 4. Sonra 116. Malatya döyüşü, bunu buradan silək. Malatya döyüşü oldu 1473.
Kalka döyüşü 1223, Serdurut döyüşü 1408, Kulkova döyüşü isə 1380. Deməli, ardıcıllığa da baxsaq, 2, 3, yox, 2, 4, 3 və 1. 117. Muş döyüşü 1467. Osmanlı arasında ilk döyüş Ağqoyunlularla, Ağqoyunlu dövləti demir, Ağqoyunlularla Osmanlı arasında ilk döyüş 1461, Qoylisar döyüşü. Ağqoyunlular arasında Beyşəhər yaxınlığında döyüş 1472. Osmanlı Əbu Səidin Həsən Padşahın Teymuri Əbu Səidin məğlub etməsi. Teymuri Əbu Səid 68-ci ildə gəlmişdi, dövlət yaranandan sonra. Burada da gedəcək 2, 1, 4 və 3. Uyğunluq. Vəqifdən gələn gəlirlərə nəzarət edirdi Sədr-i-Əzəm. Dini müəssisələrə rəhbərlik edirdi Sədr-i-Əzəm. Baş komandan idi Əmir Əli Mara. Daxili İnzibati və Xarici İşlərə baş vəzir. Səfəvi dövlətində ikinci şəxs olması. Bu da burada heç birinə aid deyil. Deməli, C, A, B və D variantı. 119. 15-ci əsrin əvvəllərində süqut heç birinə aid deyil. Hər ikisi 16-cı əsrdə süqut edib. İnzibati cəhətdən ulduzlara bölünməsi Teymurilər. Şərur döyüşündə məğlubiyyət Ağqoyunlu Səfəvilərə məğlub olmuşdu. Mərkəzi Avropanı işğal etmişdi heç biri. Hindistana yürüyüş etməsi Teymuri dövlətidir. 1-ə C, 2-yə də B və Y variantı. 120. Dehli Sultanlığına yürüyüş heç birinə aid deyil. 15-ci əsrin ilk 10 illiyində Teymurilərlə mübarizə aparılması. 1402-ci ildə Ankara döyüşü Osmanlı. Malatya döyüşündə qələbə qazanması Ağqoyunlu. 14-cü əsrdə yaranması 1302-ci il Osmanlı. Kulkova döyüşündə məğlubiyyət heç biri. 1-ə C, 2-yə də B və D variantı. 121-ci sual. Xlodvig tərəfindən yaradılması Frank imperiyası. 486 sual son. Əslində, Xlodvig tərəfindən Frank imperiyası xeyr. İmperiya olaraq biz bunu götürənməliyik. 486-cı ildə Frank dövləti yaradılmışdı. İmperiya böyük kral yaradıb 800-də. Sonra Verden müqaviləsi Frank imperiyasına aiddir 843. Əhbər sazişi Ağqoyunlara aiddir. Əsəd döyüşü heç birinə aid deyil. Suason döyüşü Frank dövlətinə aiddir, imperiyasına aid deyil. 1-ə C, 2-yə B variantı. Sonra erkən orta əsrlərdə yaranması heç biri klassik feodalizmdə yaranıblar. Osmanlı qoşunlarının məğlubiyyətə uğradılması Ağqoyunlu dövləti. Teymurilər tərəfindən süquta uğradılması heç biri. 16-cı əsrdə yaranması 1500-lərdə heç biri. Hülaki dövlətinin süquta uğradılması Qızıl Ordu, Canıbəy. 1-ə B, 2-yə də Y variantı. Uyğunluq gözlənilmişdir. Qara Yusif, Cahanşah. Qara Yusif də buradan yazaq. Qoy daha rahat olsun bizim üçün. Bir də aşağı yuxarı düşməyək. Yeni sualların əsasının qoyulması heç biri. Ağqoyunlu uzun əsrlə mübarizə aparılması Cahanşaha aiddir bu. B variantı. Alaşkət döyüşündə qalib gəlməsi Teymurilərdir. Bağdad döyüşündə məğlub olması Qara Yusifdir. Əmir Teymura məğlub oldular 1394. Teymuri dövlətinin paytaxtın ələ keçirilməsi bu da Cahanşahdır. Bir də D, 2-də də Y və B variantı. Qaraqoyunlu, Ağqoyunlu, Dehli Sultanlığı ilə dostluq heç biridir. Səfəvi dövlətin deyirsə Ağqoyunludur. Çünki Qaraqoyunlu Səfəvi dövlətini görməyib. Teymurlarla Herat müqaviləsi Qaraqoyunludur. Beyşəhər döyüşündə Osmanlı qoşununu məğlub edib, yox, Osmanlıya məğlub olub Ağqoyunlu 72-ci il 1400. Trabzon imperiyası ilə qohum əlaqələri bu Ağqoyunlu bəyliyinə şamildir, dövlətinə şamil deyil. 1-ə C, 2-yə də B variantı. 125 Şirvanşah, Qaraqoyunlu, Ağqoyunlu hər üçü dövlət olaraq verib. Alaşkört döyüşündə Teymurilərin məğlub edilməsi heç biri.
Muş döyüşündə iştirak etməsi Qaraqoyunlu dövləti, çünki Ağqoyun hələ Muşda dövlət deyildi. Kür sahilində döyüşdə Teymurilərin məğlub edilməsi Şirvanşah. Əsəd döyüşündə məğlub olması heç biri. 16-cı əsrin ilk 10 illiyində süqut etməsi Ağqoyunlu. 1-ə C, 2-yə B, 3-ə də Y variantı. 126. Qaraqoyunlu dövlətində maliyyə işlərinə baxırdı baş vəzir. Ağqoyunlu dövlətində ruhanilərə başçılıq edirdi sədr-əzəm. Səfəvi dövlətində şahdan sonra ikinci şəxs idi. Səfəvi dövlətində deyirsə, bu gedəcək heç birinə. Ağqoyunlu dövlətində baş komandan Əmir Əlimara. Ağqoyunlu dövlətində daxili inzibati və xarici işlərə baxırdı, yenə baş vəzir. D, B, A və Y. 127. Ağqoyunlu dövlətində padişahdan sonra ikinci şəxs sədr-əzəm. Qaraqoyunlu dövlətində hökmdarın möhürdarı baş vəzir. Ağqoyunlu dövlətində ruhanilərə başçılıq edirdi sədr-əzəm. İsmayılın dövründə Səfəvi dövlətində şahın dünyavi və dini işlərinə rəhbərlik edən şəxs bu vəkil idi. Qaraqoyunlu dövlətinin baş komandan olması sədr-əzəm. Əmir Əlimara. A və Y, C və B. Mövzumuz bu qədər. İnşallah ki, sizlə növbəti mövzumuz Bizans olacaq. Növbəti videoda görüşənədək sağ olun, sağlıqla qalın.